Sual verilir ki, yani bidət əhlinə qarşı mövqeyimiz necə olmalıdır? Yani mövqe, yani əhl-i sünnə vəl cəmaə, necə ki İbn Teymiyyə rəhiməhullah buyurur ki, ə'ləmun nəsi bil haqq, yani insanlar içərisində haqqı ən yaxşı bilən və Arhamun nasi bil halqi ve insanlar içerisinde de halka da insanlara karşı da en rahimli olandır. Demek ki Ehl-i Sünnet hem hakkı yaxşı bilir ve hemçinin rahimlidir. Merhametlidir. Ama bidat ehli ise eksine onlar hem cahil ve aynı zamanda da onlar zalimdirler. Onlar zalimdirler. Ve buradan da yani mövqe değildiği zaman eğer davranış bakımından nece olmalıdır? Yani bu farklı olabilir. Yani onların az ve çok olmasına göre ve hemçinin sen mövqe tuttuğun zaman veya sert mövqe tuttuğun zaman ne kimi təsiri olacak veya da olmayacak. Yani bütün bunlar hamısı nəzərə alınmalıdır. Çünki həcr etmək, əlaqəni kəsmək, yəni bu bir növ dərmandır. Dərmandır. Və dərman da nə vaxt istifadə olunur? Onun təsiri olanda, fayda verəndə. Yox, əgər təsiri olmursa, faydası yoxdursa və daha çox sənin əlaqəni kəsdiyin zaman o insan fasiqliyində, asiliyində və yaxud da bidətində daha yəni rahat əməl etməsinə səbəb olursa, onda əlaqə kəsilmir. Əksinə, yenə insan yəni dəvət etməli, izah etməkdə davam etməlidir.